Yenə səhnələrdəyik, yenə fərqli yerdə, yenə fərqli məkanda. Biz yeri deməyəcəyik, reklam olmasın. Alo! Eşdirsiniz? Ramzi, eşdirsən mi? Gəlirəm, ha! Kenan! Kenan! Ha! Hidayət kəlləndi! Ha! O mənə batıraşsız! Göbələyi! Hə, onu çək hələ! Gəl! O bir şahidindi, mənimdür! Çək hə onu! Gəlirəm, ha! Aycan, aycan, eşq olsun! Əlləri görmürəm! Elə bir akvapark görü! Ha, bu nədir? Bu, gəlirəm, ama! Alo! Aga! Hə, üz üstə gələcəm, bu nədir? Allah! Hə, zordur! Allahu Ekber! Allah! Gəldim mən, gözəl insanlar! Yenidən, alo! Gəldim! Yetər sizə. Bəli, biz indi hal-hazırda cüzdanlıq axtarışındayıq. Mən özüm... Bu nədə? Nə olur, görürmür? Işıq. Bu nə? Niyə onu? Zəhərəli deyilər. Mən sizlərə demək istəyirəm ki, ey gözəl insanlar, 5 dənə də video silinsə, 10 dənə də video silinsə, bunu yenə də oxuyacam. Divanəyəm, biçarəyəm, sən şamsan mən, pərvanəyəm, gözlərini süzmə belə, ürəyimi üzmə belə. Hey! Divanəyəm, biçarəyəm, sən şamsan mən, pərvanəyəm, əlini al əlimə, başımı sıx sinənə, uyu sevgilim, uyu sevgilim. O, bəsə nə gözmək, hə? Aşkabla baxım. Sən oldun, sən oldun, aman yerim sən oldun, sən oldun, sən oldun, güman yerim sən oldun. Mən indi bilmişəm, hər gözəldən yarılmaz. Atelin hamam tapçıqası. Axırda mənə qalan sən oldun, sən oldun, güman yerim sən oldun, sən oldun, sən oldun, aman yerim sən oldun. Hər yandan əllərini, əllərini üzəndə, yenə də axırda mənə qalan sən oldun, sən oldun, güman yerim sən oldun, sən oldun, hidayət, aman yerim sən oldun, ay can, ay can. Eşq olsun, salam olsun eşq əhlinə, əhləl-qubura.